Qucu gəl, qucu gəl, qucu gəl, qucu gəl, qucu gəl, qucu gəl. Kim richi yaşıyır, inan ki deyil mənim vecimə, vecimə. Dolanıram həyatımı gücnən, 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 gücnən. Amma güvənir pulunun gücnən, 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 gücnən. Qucu gəl, qucu gəl, qucu gəl, qucu gəl, qucu gəl, qucu gəl. Kim richi yaşıyır, inan ki deyil mənim vecimə, vecimə. Dolanıram həyatımı gücnən, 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 gücnən. Amma güvənir pulunun gücnən, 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 gücnən. Çöl soyugdur, eyvandan da soyuq. Kəsibler işıgı, qazı. Kəsibler həmdə soyuq. 10 saat işlə, 300 mat maaş bolunu bəs edir mənim ceblərim dar. Arxamda yoxdur, daydan minin sertifikatım dedi ki diplomum var. Rafinsh danı, evində daxmadı, yaşsa damır. Patolog çürüyüb, olarsa sudur. Qucu şəraitdən adam utanır. Olmuyub cibimdə 5-10 manatım. Bu qədər problemi başımdan atım. Uşaqlıqdan olub maşın həyatım. Açarı ver gedim, maşında yatım. İşləmək istəyirəm deyirlər ki təcrübən yoxdursa işin yoxdur. Deyirəm bəlkə kredit götürüm. Banklarda deyir ki pulum yoxdur. Bir də gördün ki acından öldüm. Acından öldüm. Oğurluq eləməyi bacarmıram mən. Diləmək üçün üzüm yoxdur. Qucu gəl, qucu gəl, qucu gəl, qucu gəl, qucu gəl, qucu gəl. Kim richi yaşıyır, inan ki deyil mənim vecimə, vecimə. Dolanıram həyatımı gücnən, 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 gücnən. Amma güvənir pulunun gücnən, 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 gücnən. Qucu gəl, qucu gəl, qucu gəl, qucu gəl, qucu gəl, qucu gəl. Kim richi yaşıyır, inan ki deyil mənim vecimə, vecimə. Dolanıram həyatımı gücnən, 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 gücnən. Amma güvənir pulunun gücnən, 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 gücnən.